Keçəvali, səninlə bu gözəl hədiyələrdən sonra paralel xəbər rubrikasına. Yəqin ki, yenidən qərb dünyasında baş verən maraqlı yeniliklərdən bəhs olunacaq. Bəli, bir məlumat da Santa Claus'un elə yeni ilə bağlıdır. Səhv etmirəmsə, Parisdə akvariumda Santa Claus dalğıclarla giriblər. Köpək balıqlarla birlikdə üzüblər, təsəvvür edirsən. Santa Claus, köpək balıqları. Köpək balıqları ilə birlikdə tapılır. Baxaq görək, nə cür üzüblər onlar, bizim bu qəhrəmanlar. Paris akvariumda yeni il abı havasına bürünüb. Hər il olduğu kimi Milad bayramı və yeni il ərəfəsində Santa Claus geyimli dalğıc balıqlarla birlikdə üzmək üçün akvariuma girib. Məqsəd iqlim dəyişikliyi ilə bağlı uşaqları maarifləndirmək, balıqlarla birlikdə bir neçə dəqiqə keçirmək, onlara yem verməkdir. Akvariumda zebr köpək balığı da var. Bura Santa Claus'un akvariumda üzməsinə tamaşa etmək üçün çox sayda adam gəlir. Şov yanvarın 5-nə də davam edəcək. Alim Aleksandr Dalloni köpək balığı ilə üzməyin Santa Claus üçün təhlükəli olmadığını deyir. Köpək balığı səbəbsiz yeri insanlara hücum etmir. Düzdür, bəzən belə hallara rast gəlinir, ancaq bu köpək balıqlarının bütün növlərinə aid deyil. Onların 500-dən çox növündən ancaq bir neçəsi agresivdir. Məsələn, indiyədək zebr köpək balığının hücumuna bağlı heç bir fakt qeydə alınmıyor. Paris akvariumunda 10.000 balıq, o cümlədən 25 köpək balığı saxlanılır. Artıq bir neçə ildir ki, burada belə milad şousu təşkil edilir. Amerika Birləşmiş Ştatlarının Kaliforniya ştatında San Jose hava limanında yeni açılmış kafedə qəhvəni robot hazırlayır. Kafe X adlı məkanın açılmasında məqsəd uzun növbələrin qarşısını almaqdır. Robot bir neçə dəqiqə ərzində ondan artıq sifarişi yerinə yetirə bilər. Kafedə əsasən yerli məhsullardan istifadə edilir. Qəhvə və süd yaxınlıqdakı fermalardan alınır. Chanel Moda Evi 2019-2020-ci il üçün Métiers d'Art kolleksiyasını təqdim edib. Bu brendin kreativ direktoru Virginie Viard'ın özünün hazırladığı ilk kolleksiyadır. Viard bu postu 2019-cu ilin fevralında Karl Lagerfeld vəfat etdikdən sonra tutub. Son 3 ildə müxtəlif ölkə və şəhərlərdə təqdimatı keçirilən Chanel bu dəfəki nümayişi Parisdə reallaşıb. Qonaqlar adətən brendin mövsümü kolleksiyalarının göstərildiyi Grand Palais-ə dəvət olunublar. Məhz bu şov üçün Grand Palais-də modalar evinin yaradıcısı Coco Chanel'in Parisdəki evinin interiyeri hazırlanıb. Burada məşhur laq ara kəsmələr, zamşa parça divanlar, antikvar mebel, çılçıraqlar, antik vazalar, heykəllər, şir fiqurları, qiymətli kitabları və başqa əşyaları görmək mümkündür. Virginie Viard'ın hazırladığı kolleksiyada ağ-qara ilə yanaşı, bordo, moruq, bənövşəyi rəngli geyimlər də yer alıb, aksesuarlara da xüsusi diqqət yetirilib. Kiçik quş qəfəslərindən çantalar düzəldilib, əl işləri də kolleksiyada xüsusi yer tutub. Əksər geyimlər qaşlar, mirvarilər və qızılı düymələrlə bəzədilib.